Birləşmiş Ərəb Əmirliklərinin iqtisadiyyat naziri, Birləşmiş Ərəb Əmirliklərinin prezidenti Xəlifə Bin Zayed Əl Nahyan, Birləşmiş Ərəb Əmirliklərinin vitse prezidenti və baş naziri, Dubayın əmiri Məhəmməd Bin Rəşid Əl Maktum və Əbu Dabi'nin vələətli Məhəmməd Bin Zayed Əl Nahyanın salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirərək, onun da salamlarını Birləşmiş Ərəb Əmirliklərinin prezidentinə Birləşmiş Ərəb Əmirliklərinin vitse-prezidenti və baş naziri Dubay əmirinə və Əbu Dabinin vəliyeytinə çatdırmağı xahiş etdi. Abdullah bin Tuk Al-Məri ötən ilin iyulunda vəzifəsinin icrasına başladığı vaxtdan ilk rəsmi səfərin Azərbaycan olmasından məmnunluq hissi keçirdiyini dedi. Görüşdə Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında siyasi əlaqələrin yüksək səviyyədə olduğu və uğurla inkişaf etdiyi qeyd olundu. Beynəqəti təhsillatlar çərçivəsində və ikitərəfli səviyyədə ölkələrimizin bir-birini dəstəklənməsi məmnunluqla vurğulandı. Söhbət zamanı iqtisadi əlaqələrə toxunularaq bu sahədə uğurlu əməkdaşlığın həyata keçirildiyi bildirildi. Azərbaycandan Birləşmiş Ərəb Əmirliklərinə ixracın artdığı qeyd edildi. Eyni zamanda qarşıdakı illərdə tərəfdaşlıq əlaqələrimizin ruhuna uyğun olaraq yeni investisiya imkanlarının müəyyən edilməsinin, digərət dövrəsinin artırılması və biznes əlaqələrinin genişləndirilməsi istiqamətində işlərin həyata keçirilməsinin vacibliyi bildirildi.